İlham Əliyev 14 may seçkilər sərəfəsində Türkiyə səfər etdi və Cumhurbaşkanı Erdoğan'ın ev sahibliyi etdiyi Teknofest tədbirində atam demişkən, hərçənd onu atasından əvvəl deyənlər də olub, biz bir millət, iki dövlət və bir yumruğuq dedi. Müşahidəçilərin fikrincə bu İlham Əliyevin Erdoğan kampaniyasına dəstək kimi qiymətləndirilir. Bu arada bazar günü Altılı Masalın namizədi Kemal Kılıçdaroğlu İzmir'de rekord kıran miting keçirdi ve avtoritarizme meydan oxudu. O, Cumhurbaşkanı Erdoğan'ın təyyarələrini satıb onların yerine yangın söndürənlər almağı vəd etdi. Siz Türkiye seçkilərində neleri görürsünüz ve bizim için ibrət dərsləri? Sevinç Hanım, Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, Türkiye'deki seçkilərdən çok narahatdır. Türkiye'de her hansı bir formada hakimiyyət değişikliğini özleri için çok büyük bir elə deyək, təhlükə kimi görürler. Çünkü önceden səhv yanaşımlar məsələyə. Bilirsiniz, biz zaman zaman təbliğ edirik ki, Azərbaycan-Türkiyə münasibətleri hökumətlər üstü münasibət olmalıdır. Yəni, hökumətlər gələr gedər, amma Azərbaycan-Türkiyə müttəfiqliyi olduğu kimi davam edir. Eğer bu düsturu İlham Əliyev də öncədən qəbul eləsəydi, indi bu təlaşa ehtiyac olmazdı. Amma İlham Əliyev və hazırki Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan şəxsi münasibətləri dövlətlər arası münasibətlərin biraz önünə çıxardıblar. İndi ona görə də Azərbaycan hakimiyyəti, mən deyə bilərəm ki, həddindən artıq böyük təlaş içindədir ki, Türkiyədə dəyişiklik ola bilər və yer gəlmişkən ola da bilər. Türkiyədə son 21 ildə belə rəqabətli seçki keçirilmiyor. Artıq bunu Türkiyədə elə iqtidar da, müxalifət də hər kəs etiraf edir ki, Türkiyə üçün ən mühüm və ən çətin bir seçimdən gelir söhbət. Müxalifət çox ciddi şəkildə birləşib və açıq demək lazımdır ki, çox yaxşı kampaniya aparır. Demək olar ki, nə etmək mümkündürsə onların hamısını edir. İqtidar da çox ciddi şəkildə direniş göstərir. Yəni, baxmayaraq ki, 21 ildə ölkəni idarə edirlər və onlara çoxlu sayda müxalifətin iradları var, amma biz görürük ki, iqtidar da meydanları doldurur. Yəni, Azərbaycan iqtidarı kimi deyil, xalq arasında hazır ki, iqtidarın başçısı şəxsən Erdoğan'ın da ciddi dəstəyi var. Belə bir rəqabətli bir seçki kampaniyası gedir. Ona görə də mən birinci onu vurgulamaq istəyirəm ki, bu rəqabətli seçki kampaniyası özü Azərbaycanlılar üçün bir gözəl dərslikdir. Biz nə vaxt görmüşük belə rəqabətli seçkini? İndi gənc nəsil ümumiyyətlə görmüyük. İndi vaxtı ilə o rəqabətin olduğu mühiti görən adamlar indi yaşlaşıblar, orta nəsildilər. Axırıncı dəfə xatırlatmaq istəyirəm ki, bizdə ədalətli yox. Amma rəqabətin olduğu seçki 2005-ci il seçkiləri olub ciddi rəqabətli və qismən 2013-cü ildə. Niyə görə qismən? Çünki meydanlar qapadılmışdı artıq. Bəli, televiziya debatlarında hörmətli Cəmil Həsənli hökumətə, rejimə çox ağır zərbələr vurdu şəxsi planda. Amma artıq 2013-cü ildə vintlər xeyli dərəcədə sıxılmışdı. Amma 2005-2003-cü il seçkilərində Azərbaycanda da Türkiyədə kimi yox, qismən də olsa rəqabət olmuşdu. Demək istəyirəm ki, azərbaycanlılar ümumiyyətlə rəqabət mühitinə yadırğıyıblar. Və Türkiyədəki bu rəqabəti görmək özü gözəl bir dərsdir, nümunədir, yaxşı bir nümunədir. Nəhayət, xalqımız onun fərqində olsun ki, rəqabətdən xalq qazanır. Məhz bax, bu tərəfini mən xalqımızın diqqətinə bir daha çatdırmaq istəyirəm. Fikir verin. Deməli, hər iki tərəf təşkilatlanıb, müxalifət öz vədlərini sayır, müxalifət öz proqramını elan edir, hökumət, iqtidar tərəf geri qalmamaqdan ötürü müəyyən hissəsini o vədlərə reallaşdırır. Nəticədə nə baş verir? İşləməyənlərində, deməli, onların aldıqları o əskəri ücret deyirlər, bizim minimum əmək haqqı kimi, onu artırırlar, pensiyaları artırırlar, qiymətlərlə bağlı bəzi güzəştlərə gedirlər, kənd təsarifatı sahəsində güzəştlərə gedirlər, vergilərlə bağlı güzəştlərə gedirlər, ən müxtəlif təbəqələrlə bağlı hökumət güzəştlərə gedir, ən müxtəlif. Məsələn, avtomobil satışı ilə bağlı çıxır müxalifət nümayəndəsi elan edir ki, məsələn, filan markalı, filan ildən olan avtomobillərin vergisini biz bu qədər azaldacağıq, səhərsi gün hökumət nümayəndəsi məcbur olub onun hamısının olmasını yarısını eləyir. Biz qiymətləri salmaq üçün filan filan məhsulların ƏDV-sini
minimuma indirəcəyik, hökumət nümayəndəsi məcbur olur onu qismən həyata keçirdirir. Və nəticədə bu rəqabətdən sadə insanlar qazanırlar. Türkiyə qazanır bax bu rəqabətdən. Bunun altını cızmaq istəyirəm. Və nəhayət, bəli, Türkiyədəki bu seçkilər, bu rəqabətli seçkilər hakimiyyət dəyişikliyi ilə də nəticələnə bilər. Və Azərbaycan hakimiyyəti bundan çox ehtiyatlanır. Ona görə də sizin də dediyiniz kimi, həm İlham Əliyev öz açıqlamaları ilə şəxsən, həm də açıq demək lazımdır ki, hökumətə yaxın media bir mənalı şəkildə Türkiyə seçkilərində tərəf tutur və hazır ki, prezidentin, hazır ki, iqtidarın tərəfini açıq bir mənalı müdafiə edir. Hətta mən indi o detalları keçmək istəmirəm. Hökumətə xidmət edən və prezident aparatından idarə olunan mediada müxalifət lideri Kamal Qılıçdaroğluna qarşı qara piar əməliyyatı aparılır. Onun demədiyi sözlər onun adından yazılır Azərbaycanda. O cümlədən Azərbaycan hakimiyyətinin, Azərbaycan neftinin pulu hesabına qurduğu Global Xəbər kanalı, hansı ki Türkiyədə kifayət qədər populyardır, xeyli auditoriya toplayıb. Həmin deməli Azərbaycan neftinin hesabına Sokarın vaxtı ilə qurduğu həmin bu kanal bir mənalı şəkildə hazır ki hakimiyyətin təbliğat ruporuna çevrilib. Yəni bütün hər şeydən görünür ki, Azərbaycan hakimiyyəti seçimini eləyib birbaşa indiki iqtidara belə deyək ki, öz taleyini bağlayıb və hesab edirəm ki, bu dövlətlər arası münasibətlər baxımından səhv siyasətdir. Səhv siyasətdir. Və az qala belə deyək də, ölkənin yuvarlaq deyək ki, yarısı. İndi biz seçilə biləcəyik ki, yarısından nə qədəri ya müxalifətin biraz çoxluğu olacaq, ya hazırki iqtidarın. Amma ən azı ölkə yarı-yarı bölünüb və bugün Kamal Qılıçdaroğlunun müxalifət namizədinin çox böyük bir dəstəyi var. Sizin də vurguladığınız kimi, məsələn, İzmirdəki miting, elə bütün bölgələrdəki mitinglər çox kütləvi şəkildə keçir. Xalqın çox ciddi dəstəyi hiss olunur. İndi bu adamları az qala Azərbaycanda hökumətə bağlı olan bir qruplaşma, hökumətə bağlı olan, bizi də vaxtaşırı hədəf seçən həmin o qruplaşma, onlara indi bir hissəsi trolldur, bir hissəsi onlar indi özünü jurnalist sayır, bir hissəsi yandaş media sayır, bir hissəsi güya hətta müxalifətdir, hansı ki prezident aparatından idarə olunur. Onlar Türkiyə müxalifətini də az qala anti-Türkiyə elan ediblər. Güya ki, bunlar indi Türkiyəni Türk xalqının yarısının dəstəklədiyi müxalifətdən çox sevirlərmiş. Bu nə bir abırçılıqdır? Özünüzə gəlin. Yəni, onsuz da sizin təsiriniz yoxdur ki. Əgər iqtidar uduzacaqsa, uduzacaq. Udacaqsa, udacaq. Siz istənilən halda onun taleyinə təsir eləyə bilməzsiniz. Sadəcə, özünüz üçün uyğun olmayan bir situasiya yaradırsınız. Bəs bu günləri antimillilikdə ittiham elədiyiniz adamlar sabah dövlət başçısı olsa, nazir olsa, onda nə edəcəksiniz? Onda, indi mən başa düşürəm, indi onlar dövlət maraqlarına görə o gələn komandada Azərbaycan naminə, Azərbaycan belə deyək, hakimiyyəti ilə də müəyyən münasibətləri saxlayacaq. Çünki Azərbaycanı Türkiyənin itirməsinə yol vermək olmaz. Amma bəs siz utanmayacaqsınız. Dünən antimilli dediyiniz, terrorçularla birlikdə olduğunu iddia elədiyiniz, yandaş medianız vasitəsilə adamlar gəlib Türkiyəyə rəhbərlik eləyəndə siz onlarla necə münasibətdə olacaqsınız? Ona görə də hesab eləyirəm ki, bizim yanaşmamız düzgündür. Biz bir-birimizin seçkilərinə müdaxilə etməməliyik. Hə, ürəyimizdə rəğbətimiz ola bilərmi? Ola bilər. Mənim üçün də müəyyən bir məqamlar var. Mən də öz daxilimdə siyasi qüvvələrdən hansınasa daha rəğbətlə yanaşıram. Amma bunu açıq ifadə eləmək və digərini qarşına almaq səhv bir siyasətdir. Azərbaycan-Türkiyə siyasətində buna yol vermək olmaz. Biz nə deməliyik? Biz deməliyik bunu bir, belə deyək də, aforizmə çevirməliyik. Bunu bir olmazsa olmaza çevirməliyik ki, Türk xalqının iradəsi başımızın üstündədir. Kimi seçəcəklərsə, o bizim üçün əzd olacaq. Türk millətini kim təmsil edir? Həmin xalq təmsil edəmir. Əgər onların 50% plus 1-i kimisə seçəcəksə, deməli, məhz bugünkü Türk xalqını həmin şəxs təmsil edir. Biz də ona hörmətlə yanaşmalıyıq. Eyni zamanda Türkiyədən də biz eynisini gözləyirik. Türkiyə tərəfindən də bizə heç bir siyasi qüvvə, belə deyək də, açıq təbliğ olunmamalıdır. İndiki hakimiyyət, məsələn, müəyyən hədləri keçir. Bəzi şeyləri pərdəli saxlayır, amma bəzi hədləri keçir. Düzgün deyil. Biz bundan narazıyıq. Uzun zaman, məsələn, AKP iqtidarına qədər Türkiyənin Azərbaycan siyasətində, belə deyək, həddindən artıq ciddi bir harmoniya vardır. Türkiyə siyasətçiləri mütləq
Azərbaycanda müxalifətlə görüşərdilər. Hər zaman. Baxın, bu 92-93-cü illərdə də belə idi, ondan sonra da belə idi. Mən məsələn Türkiyənin baxın baş nazirlərindən Süleyman Dəmirəllə görüşmüşəm müxalifətdəykən. Tansuçilərlə görüşmüşəm. Süleyman Dəmirəl artıq prezident olmuşdu. Tansuçilərlə görüşmüşəm. Məsud Yılmazla görüşmüşəm. Baş nazirin mavini Dövlət Bahçeli ilə görüşmüşəm. AKP iktidarının ilk illərində Xarici İşlər naziri olan Abdullah Gül ilə görüşmüşəm. Yəni o zaman bir ənənə var idi ki, Türkiyə Azərbaycandakı bütün siyasi qüvvələr üçün doğma olmalıdır. Bu ənəniyə qayıtmalıdır Türkiyə. Bütün siyasi qüvvələrə münasibətdə bərabər məsafədə durmalıdır. O balans biraz pozulub indiki zamanda. Hesab edirəm ki, gələcəkdə o balans bərpa olunmalıdır. Eyni zamanda bizim tərəfimizdən də biz Türkiyənin seçkilərinə müdaxilə etməməliyik. Mən İlham Əliyevin və onun komandasının Türkiyədəki seçkilərdə tərəf tutmasını səhv hesab edirəm, pisliyirəm və Azərbaycanın maraqları üçün təhlükəli görürəm.